Salam Şahla. Salam müəllimə. Özünü təqdim elə. Məşqətli Emin Əhmədin oğlu. Özünü təqdim elə. Ümid Zadan oğlu. Özünü təqdim elə. Dağdaşım. Özünü təqdim elə. Süleyman Əzəli. Uşaqlar, biz hansı məşqdə bəcəririk? Piyano oxuyur, dağılır, uşaqlar məşqəsindir. Afərin. İndi başlayaq. Birinci, ətraf aləm dərsimizdən. Emir, təbiət neçə ilə bölünür? İki ilə. Hansılardır? Canlı təbiət, cansız təbiət. Ramal canlılar nəyə inir? Nəfəsələr, qidalarını bölünür, çoxalanır, nəfəsələr. Cansızlar nəyə inir? Nəfəsələr, qidalarını çoxalanır, bölünür. Aha. Kəran, ağacın hissələrini sayaq. Ha? Ağacın hissələrini sayaq. Çox. Kök. Ağacın kökü, gövdəs, tutarlar, bacı, sevmirlər. Hansı meyvələr tanıyırsan, Zəhra? Ağacın alma, armud, qarətülə. Başqa? Limon. Limon, portakal. Aha. Emir, deyə bilərsən mənə, şirəli meyvələrlə quru meyvələrin fərqi nədir? Şirəli meyvələrin suyu axır, quru meyvələrin suyu axmır. Afərin sənə. Rama, quru meyvələr hansılardır? Ramalı, pəstə, badam. Afərin sənə. Kənan, tərkibində C vitamini olan meyvə? Nərinki, portakal. Qanınızı artıran meyvə, Zəhra? Nar. Nar. Meyvələrin şahı nə mi? Alma. Alma. Rama, deyə bilərsən mi, ən böyük gilə meyvə hansıdır? Qarpız. Qarpız. Taxıb gilərini sayar, Kənan? Buğda, üstünə baxan, mərci, qarabaşaq, düyür. Süpürsən. Çörəyin hazırlanma ardıcılığı necədir, Zəhra? Sümbür, buğda, sümbür, buğda, unum, xəmir, çörək. Süpürsən, Zəhra, aferin sənə. Emin, deyə bilərsən mənə, görmə qabiliyyətimizi gücləndirən girə meyvə. Rama, görmə qabiliyyətimizi gücləndirən tələbəs. Kök. Kök. Afərin sənə. Kənan, meymunun sevdiyi meyvə hansıdır? Meymunun sevdiyi meyvə mumbana. Həşəratları sayaq, Zəhra. Həşərat, kəpən, ayaq, vurduzayı. Rama. Kəpən, ayaq, vurduzayı. Aha. Qarışqa, qanaq. Qarışqa, qanaq. Emin, deyə bilərsən mi, hansı həşəratlar faydalıdır? Ağrı, ikaş qurdu. Aferin sən. Uça bilməyən həşərat. Uça bilməyən həşərat hansıdır ama? Qarışqa, ipəş qurdu. Qarışqa, ipəş qurdu. Bəli, uşaqlar. De görün mənə, hansı həşərat bizə bal verir? Bal. Hansı həşərat? Arı. Arı bizə bal verir. Zəhra, hansı balıqları tanıyırıq? Qızıl balıq, çöpər balığı. Başqa şalar ki? Balina. Başqa? Kilkə balığı. Emin, aferin sənə, Rama. Süpersiniz uşaqlar. Emin, sən mənə de görüm, əşyalar nədən hazırlanır? Taxta, plasmas, şişə, dəmir. Dəmirdən. Rama, masa nədən hazırlanır? Taxtadan. Taxtadan. Kənan, pəncərə nədən hazırlanır? Şüşədən. Şüşədən hazırlanır. Zəhra, oturduğun stul nədən hazırlanır? Plasmas. Bax gör, nədən hazırlanır? Plasmasdır o. Nədən hazırlanmış? Dəmirdən hazırlanır. Aferin sənə. Bəs deyin görüm, köynəklərimiz, geyindiyimiz köynəklər nədən hazırlanır? Parça. Parçadan hazırlanır. Düzdür. Emin, sualıma cavab ver. Bostan bitkiləri sayaq. Bostan bitkiləri... Qarpız, balqabaq, qovun... Bir də? Yemiş. Yemiş. Aferin sənə. Rama, hansı? Meşə heyvanlarını tanıyırsan? Ayı, tülkü, sonra canavar. Aha, başqa? Kim sayar? Mən. Də say. Hamısını təmiz say. Canavar, zürafə, şir, pələk, dələ, ayı, ceyran, maraq, tülkü, çirpi. Aha, uşaqlar. Bəzi heyvanlara yırtıcı heyvan deyirik biz. Nə üçün onlara bəs yırtıcı heyvanlar deyirik? Çünki onlar ətlə qidalanır. Ətlə qidalanan heyvanlar hansılardır?
Düz oturuyor mu uşaqlar? Pələng, pələng, canavar, tülkü. Aferin sizin. Ayı. Aferin sizin. Atın balası? Aca. Qoyunun balası? Quzu. Dəvənin balası? Köçək. Aferin. Pişiyin balası? Mavrif. Mavrif. De görün mənə, insan orqanları neçəyə də bölünür? İki. Hansılardır? Daxilimizdə. Daxil orqanlarımız? Harici orqanlar. Harici orqan. Yəni, daxil orqanlarımızı sayaq. Ürəyimiz, mədəmiz, bağırsağımız, ciyərimiz, ağciyərimiz, qaraciyərimiz, böyrəyimiz. Böyrəyimiz. Rama, cüt harici orqanlarımızı say. Gözümüz, qulağımız, əllərimiz, ayaqlarımız, ayağımız. Aha, Kenan. Hansı duyğu orqanlarımızı tanıyırıq? Neçə duyğu orqanımız var? Neçə duyğu orqanımız var? 5. Hansılardır? Gözümüz, burnumuz, dilimiz, əlimiz, qulağımız. Əlimizlə nə edirik, Zəhra? Soyuğu hissini istəyirik. Qulağımızla nə edirik? Eşidirik. Zəhra deyəcək. Qulağımızla nə edirik, Zəhra? Gözümüzlə nə edirik? Dilimizlə nə edirik? Dilimizlə dadırıq. Dilimizlə dadırıq. Səslər neçəyə də bölünür, Emin? İki yerə. Hansılar? Təbii səslər, süni səslər. De görüm, çayın səsi təbiidir, sünidir? Təbii. Şəlalənin səsi təbiidir, sünidir, amma? Təbii. Kənan, radyonun səsi təbiidir, sünidir? Sünidir. De görüm, iyilər neçəyə də bölünür, Zəhra? İki yerə. Hansılardır? Təbiilər. Aha. Süni ilə. De görün, gülün iyisi təbiidir, sünidir. Süni. Gülün iyisi. Təbii. Təbii. Yeməyin iyisi? Süni. Süni. Dərman iyisi? Süni. Sünidir. Uşaqlar, ən böyük səma cismi? Günəş. Günəşin bizə xeyri nədir? İstilik və enerji. İstilik və enerji. Uşaqlar, yerin cəhətlərini sayaq. Şimal. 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 Gəl. Hansı ölkə şərqin qapısı adlanır? Azərbaycan. Azərbaycan şərqin qapısı adlanır. Kim işğal olmuş torpaqlarımızı saya bilər? Say görüm sən. Qabaqlı, Zəncilan, Ağdara, Ağdam, Şuşa, Laçın, Kərbəzər, Qabaqlı, Xocalı, Xocaman, Xocalı, Laçın. Laçın, bir də Kəlbəcər. Uşaqlar, torpaqlarınızın neçə faiz işğal olunub? 20 faiz işğal olunub. Aferin sizə uşaqlar. Mən öyrəcəm. Uşaqlar, Azərbaycan xəritədə hansı quşa oxşayır? Qartal. Qartal oxşayır. Neçə fəslimiz var uşaqlar? 4. Hansılardır? Yaz, yay, payız, qış. Aylarımızı sayaq. Yanvar, fevral, may, aprel, may, iyul, avqust, sentyabr, noyabr, oktyabr, noyabr, dekabr. Həftənin günlərini sayaq. Yanvar. Həftənin günlərini, bazarı. Bazarı, ertəsi, çərşənbə, axşamı, çərşənbə, cümə, cümə axşamı. Cümə axşamı, cümə, şərbə, pazar. Rama, dedilər sən mi? Neçə materikimiz var? 6. Hansılardır? Sayar. Şimali. Şimali, Amerika, Cənubi Amerika, Afrika, Avrasiya, Avstraliya, Antarktika. Yaxşı. Emin, deyə bilərsən mi? Qırlandiyada zaharda yerləşir? Burada. Aferin, bəs İslandiyada zaharda yerləşir? İslandiya. Aferin sənə. Kenan, sən Madagaskar adalarını göstər. Sən Şri Lankadasını göstər. Aha. Zəhra, deyə bilərsən mi, kengurlar hansı materikdə yaşayır? O materikin adı nədir? Necə? Avstraliya. Kenguruların məskəni harada uşaqlar? Avstraliya. Uşaqlar, sakit okyanı göstərək. Aha, Atlantik okyan. Hind okyanı. Afer. Əlimə nə edilir, Emin? Sözləri. Ramal, əlifamızda neçə hərif var? 32, 34 səs var. 32 hərif, 34 səs var. Saitləri sayaq. A, O, U, Ə, İ, Ü. Ü, Ü.
Zəhra, əlifbamızın ilk hərfi hansı hərfdir? A. A. Əlifbamızda saitlər hansı rəngdə işarə olunur? Qırmızı. Bəs samitlər hansı rəngdə işarə olunur? Heca nə deyir, Emil? Heca sözlərin asanlıqla bölünməsinə heca deyir. Azərbaycan sözü necə alır ama? Azərbaycan. Qurbağa sözü necə alır, Kənan? Qurbağa. Keşiş otu sözü necə alır? Dört heca. Əlamət bildirən sözlər hansı olara cavab verir? Aşağına əlamətini bildirir. Hansı olara cavab verir? Necə, nəcür hansı? Necə, nəcür hansı? Əlində bir meyvə var. Rəngi sarıdır. Dadı şirindir, forması uzun soğudur. Bu hansı meyvə? Banan. Banan. Banan nə bildirən sözlər? Ad. Ad. Bəs onda bananın uzun soğuf, sarı, şirin olması nə bildirir? Əlamətini bildirir. Aferin. Əlində bir tələbəz var. Rəngi bənövşəyidir, forması uzundur. Hansı tərəfə? Badımcandır. Badımcandır. Badımcan nə bildirən sözdür, Kənan? Ad. Ad bildirən sözdür. Uşaqlar, ad bildirən sözlərin altına nəsə xətt çəkirik? Bir, bir. Bəs əlamət bildirən sözlərin altına? İki var. Gülmək nədir? Hərəkət. Qaçmaq. Hərəkət. Hoppanmaq. Hərəkət. Silmək. Hərəkət. Kənan başla. Kamil, bad, anasını... Təbrik etdim. Zəhrə başla. Qatıq. Qaşıq. Emin, bir bilet çək. Bilet nömrə 10. Emin, biletdə olan sözləri, sualları mən sənə deyəcək, sən onları cavablandıracaqsın. Hazırsan olun. Başladıq. Ad bildirən sözlər nəyə deyilir? Əşyanın adını bildirir. Hansı onlara cavab verir? Kim, nə, hara? Aferin. Emin, kim sualına cavab verir bir söz deyil? Müəllimə. Müəllimə. Hara sualına cavab verən bir söz deyil? Bakı. Bakı. Nə sualına cavab verən bir söz deyil? Gələ. Süpersin. Emin, riyaziyyatdan sual keçir. İki uşağın neçə başı var? İki. Bəs iki uşağın neçə ayağı var? İki uşağın dörd. Dörd ayağı var. Qalan kompaytlərini niyə yenirik? Toplanan cəmi. Məsəl toplanan tapmaq üçün nə yenirik? Cəmlər məlumu çıxırıq. Aferin sən. Emin, deyə bilərsəmi, ən böyük bir rəqəmli ədəd hansıdır? 9. Ən kiçik bir rəqəmli ədəd? Ən kiçik bir rəqəmli ədəd 1. 1-dir. Ən kiçik 2 rəqəmli ədəd? 10. Qolunu açıq bıcağı göstər. Qolunu kör bıcağı göstər. Qolunu düz bıcağı göstər. Qolunu iti bıcağı göstər. Aferin sənə. Emin, boş qapda 6 alma var. 7 6 alma var idi. 7-sini də mən qoydum. Cəmi neçə alma oldu? 13 alma. Emin, bostan bitkilərin hansılardır? Bitkilərin? Aha. Qarpız, yemiş, qovun, bal, qabaq. Aferin. Həftənin cümlərini sayaq. Həftənin cümləri, yanvar. Bazar, yox. Bazar həftəni gün. Bazar ertəsi, çərşəmə axşamı, çərşəmbə, cuma axşamı, günə, şəmbə, bazar. Özür təqdim elə. Mətizadə Rama. Rama bir bilet çək. Bilet nömrə 6. Rama diqqətli ol. Rama söz fikrini ifadə edir, yoxsa cümlə? Cümlə. Söz bitmiş fikri bildirir, yoxsa cümlə? Cümlə. Cümlə. Bir dənə söz de. Almaq. İndi almağı cümlələ işlət. Anam babamdan alma oldu. Aferin. Zamanı ölçən cihaz? Saat. Saat. Hansı saatdan hesab edir? Tamam. Onda saat, qol saat, elektron saat. Elektron saat. Saatın böyük əqrəbi nəyə göstərir? Dəqiqə. Bəs kiçik əqrəbi nəyə göstərir? Saatı. Saatı göstərir. Saat 2 tamamdır. 2 saat sonra. Saat neçə olacaq? 4. 4. Saat 1-in yarısıdır.
2 saat sonra saat kaç olacak? 3:30. Framan sana iki misal verelim. Hesaplar komşular yazacaksan bir de komşular yazacaksan. Başlayalım. Sürekli. Şeritler yazar. Davimler ama tez ol. Yedinde konuştuğunuz. Ata uzunluğu 10 santimetre olan parçanın yarısını kesip götürdü. Sonra ona 3 santimetre parça ilave edildi. Parça birleştirdi. Neçin? Ben de kuru meyveler say. Goz, fındık, şabalat, pista, badam. İlimizde neçə fəsil var? 4. Hansı fəsillər tanıyır? Yaz. Yaz, yay, payız, qış. Bir görün mənə. Hansı fəsiliniz soyuqdur? Qış. Qış. Hansı fəsiliniz çox istəyir? Yay. Özünü təqdim elə. Daha da çox. Kənan neçə yaşın var? 6. 6 yaşında. Sen hansı mektubə gəlirsən? Tiyamukis daxil uşaqlar mərkəzi. Tiyamukis daxil uşaqlar mərkəzi. Kənan, bugün sənin imtihanındır. İndi sən biletçi gecəksən, mən oradakı suallara koyacaq, sən cavab verəcəksin. Yaxşı olur. Hazırsan? Biletçək. Bilet nömrə 9. Hazırsan? Kənan, əks məna sözlərdir. Gözəl çəkin. Başqa? Hündür qısa. Hündür alçaq. Böyük? Böyük. Çox. Uzun? Uzun qısa. Açıq? Açıq. Bağlı. Açıq. Kənan, 5-ci qatı? Hə? 5-ci qatı? 10. 10. 4-ci qatı? 4-ci qatı 8. Özür təqdim elə. Sıramayam Zəhra. Sıra bir bilet seç. Zəhra, əlbə nə deyilir? Əlbə, əlbə. Hədlər? Hədlər səlindir, üçün əlbə deyilir. Əlbəmizdə neçə əlbə var? Əlbəmizin isə əlbə 32. Neçə səs var? 34. Əlbəmizdən ilk əlbə hansı əlbdir? A. Əlbəmizin son əlbi? Z. Z. Zəhra. Bildiren sözler neydi? Ad bildiren sözler. Aşağı neydi? Aşağı'nın adını. Adını bildirir. Hansı olara cevap verir? Hansı olara kim ne hara? Yaxşı Zəhra hansı olara cevap verir? Zəhra hansı ol? Kim? Bakı. Hara. Gələ. Nə? Nə? Cavab? Cavab. Aferin. Cavab. 9, də gəlmişsin 8. 17. 9, də gəlmişsin 6. 5, 15. 9, də gəlmişsin 4. 13. 9, də gəlmişsin 8. 17. Təbiyyət neçə yerə bölünür Zəhra? 2 yerə. Hansılar? Canlı təbiyyət, cansız təbiyyət. Canlılar neyinir?
Canına nefes alır ve yer gıdalanır. Cansızlar ne yiyir? Gıdalanmıyor, böyle. Böyle çok ağır. Çok ağır. Aferin sen. Zeynep, heçin ne yiyir? Heçin adamlar vaat edilir. İnsanlara mı vaat edilir? Müellim ne yiyir? Müellim şakalar ders verir. Elini öğrenir. Yaxşı. Bəs rəqqası ne yiyir? Rəqqası yiyerek istedir. Bəs rəssam ne yiyir? Rəssam bir de şəkilər tutur. Aferin sen. Uzunluğu 14 cm ipi yarıya böldülər. Sonra həmin yardan 2 cm kəsdilər. 5 cm.